بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم سلمان نار شيخ ابن سيمين رحمه الله، أهل السنة والجماعة أقيدة كتابنا tədrisinə davam edirik və 6-cı dərsdə Şeyx Rahimahullah Peyğəmbərlərə iman mövzusunun ardınca sahabələrin fəziləti barədə və sahabələr barədə danışır. Peyğəmbər biz keçən dərsimizdə 5-ci dərsdə Peyğəmbərlərə iman mövzusunu götürdük və orada da Peyğəmbər sallallahu aleyhi ve sellemin ümmət öz Peyğəmbər sallallahu aleyhi ve sellemin son Peyğəmbər olması, ondan sonra peyğəmbər və nəbilərin gəlməyəcəyi barədə danışdıq. Və bunun ardınca Şeyx Rahimullah gətirir ki: "Və nu'minu bi anna lin-nabiyyi sallallahu alayhi və sallam xulafa'a rashidin xalafuhu fi ummatihi ilman və da'watan və vilayatan." Və biz iman gətiririk ki, peyğəmbər sallallahu alayhi və sallamın ümmətində özündən sonra qoyub getdiyi haq yolda olan xəlifələri var. Hansı ki onlar elm baxımından da, dəvət və rəhbərlik baxımından da haq yolda olan kəslərdir. Və bununla da Şeyx Rahimullah Raşidi xəlifələri, 4 Raşidi xəlifəni qəst edir. Əbu Bakır radiyallahu anhu, Ömər radiyallahu anhu, Osman radiyallahu anhu və Əli radiyallahu anhu. Onlar Peyğəmbər sallallahu aleyhi ve sellemin qoyub getdiyi haq və doğru yolda olan xəlifələri idi. Və Peyğəmbər onların xilafəti barədə Əbu Bakır radiyallahu anhunun biz bilirik ki xilafəti Peyğəmbər sallallahu aleyhi ve sellemdən bəzi işarətlər var idi. Rasulullah sallallahu aleyhi ve sellemin vefatından sonra bütün sahabelerin icması ile Abu Bakr radiyallahu anh'ın halife seçildi ve bütün Müslümanlar ona beyat edildi. Çünkü onlar hamısı eytiqat edirdiler ki Peygamber sallallahu aleyhi ve sellemden sonra en efzel insan bu ümmetin en üstünü Abu Bakr radiyallahu anh'ıdır. Hatta Ali radiyallahu anh'ı necə ki İmam Müslim bu barədə rivayet getirir ve necə de diğer hədis raviler getirirlər. Əli radiyallahu anhu Kufənin minbərində xəlifəliyi zamanında açıq aydın deyərdi ki bu ümmətin ən xeyirlisi Əbu Bakır, sonra Ömərdir. Baxmayaraq ki bugünkü günü bəzi zəlalət ahli özlərini Əli radiyallahu anhu'nun sevgisi ilə insanlara göstərirlər, lakin Əli radiyallahu anhu bu kimi sözlərinə əhəmiyyət vermirlər. Və Şeyx Rahimullah ondan sonra deyir ki: "Və bi anna afdalahum və ahaqqahum bil xilafəti Əbu Bəkr Sıddiq radiyallahu anhu." Və onların, o Raşidi xəlifələrin də xilafətə ən haqlı olanı və ümumiyyətlə sahabələrin ən əfzəl üstün olanı, Raşidi xəlifələrin də ən üstün olanı Əbu Bəkr Sıddiq radiyallahu anhu-dur. Əbu Bəkr nəyə görə Sıddiq adlandırılır? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm Peygamber sallallahu aleyhi ve sellem Mekke döneminde Miraca kalktığında, Miracdan döndüğünde insanlara deyir ki bu gece ben Məscid-i Aqsa'ya, oradan da Miraca kalktım. Ve Mekke müşrikleri başlayırlar Peygamber sallallahu aleyhi ve sellem'i araya koymaya, istehza etmeye. Hatta Abu Bakr'ın yanına gelirler. Abu Bakr radiyallahu anhadan soruşurlar ki indi buna ne deyirsən? Sənin dostun deyir bir gecədə Məscid-i Aqsa'ya getdim, hansı ki bir aylıq yoldu, oradan da göyə qalıqdım və geri döndüm deyir. Buna ne deyirsən? Bu yalan deyil mi? Abu Bakr radiyallahu anhadan Peyğəmbər sallallahu aleyhi ve sellemden bu sözü eşitməmişdi. Yəni səhər açılıb həmən günü birbaşa onlardan eşidir. Deyir, o deyir mi deyir? Doğrudan da bu sözü Peyğəmbər sallallahu aleyhi ve sellem dedi mi? Deyirlər, bəli dedi. Deyir, əgər deyidirsə, deməli doğru deyir. Əgər deyidirsə, deməli doğru deyir.
Ona göre de Peygamber sallallahu aleyhi ve sellem onun bu emeline göre ona Sıddık lakabını verir. Tasdikleyen lakabını verir. Ve biz iman getiririz ki sahabelerin en efzeli, Raşidi hemşire Raşidi halifeler de orada dahil olmakla en efzeli ve hilafete en haklı olanı da Ebu Bakır radıyallahu anh'udur. Ve Peygamber sallallahu aleyhi ve sellem'e soruşulduğunda ki kişilerden en çok kimi sevirsen? Dedi Ebu Bakır'ı. Ve hemşirin minberde açık aydın deyirdi ki eğer ümmetimden özüme halil götürese olsaydım Ebu Bakır'ı özüme halil götürerdim. Hadis Ebu Bukhari ve Müslim rivayet edip her iki hadisi. Halilliği mertebesi muhabbetin en safı en yüksek zirvesi sayılır. Halillik mertebesi. Sevginin, muhabbetin en âli ve en saf mertebesidir. Peygamber sallallahu aleyhi ve sellem'in kalbi Allah azze ve celle'nin halilliğiyle dolduğu için o ümmetinden kimisi özüne halil götürmekten imtina etmişti. Ama deyir ki, eğer götürəsi olsam, halillik mertebesine kadar sevecek birisi olsa ümmetimden, Abu Bakr o şekilde severdim diyor. Ve Abu Bakr radıyallahu anh'ın hilafetine en haklı olmasına, hilafete en haklı olmasına bir neçe deliller var. Mesela bu arada deliller sayısız hesapsız çok, daha doğrusu bir neçe delilleri biz zikredeceğiz. Onlardan birincisi Peygamber sallallahu aleyhi ve sellem ölüm yatağında olanda öz yerine insanlara namaz kıldırmayı Ebu Bakır radıyallahu anh'a emredir ki insanlara namaz kıldır. Çünkü Resulullah sallallahu aleyhi ve sellem sağlığında insanlara imamlığı özü ederdi. Ve hastalığında ise Ebu Bakır radıyallahu anh'a emredir ki insanlara imam olsun. Ve namaz da bildiğimiz için İslam'ın en azametli şuarıdır, en efzel şuarıdır. Eğer Peygamber sallallahu aleyhi ve sellem onu dinin en azametli şuarında halife tayin edirse dünya işinde niye etmesin? İkincisi Peygamber sallallahu aleyhi ve sellem onu hicretin 9. ilinde necə ki Resulullah sallallahu aleyhi ve sellem ilk hac qafiləsini hicrətin 9. ilində Məkkəyə göndərir. Hicrətin 10. ilində isə özü gedir. Və həccdə də mütləq xəlifə olmalı, yəni rəhbər olmalıdır, başçı olmalıdır, əmir olmalıdır həccin başında. Bu bəlli olan bir şeydir. Və tarix boyu da bu işi həmişə xəlifələr yerinə yetirib. Müsəlman İslam aləminin xəlifələri bu işi yerinə yetirib. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hicrətin 9. ilində gedəndə bu Müslümanların hacca gidenlerin başında emir olarak Ebu Bakır radıyallahu anh'ı gönderir. Hicretin onun dini ise özü onlara rehber olarak hacca gidir. Bu da delildir ki Peygamber sallallahu aleyhi ve sellem onları yani ümmete yani çünkü hacca tekçe Medine ehli gitmirdi. Hicretin 9. ilinde Arap Yarımadası'nın her tarafından insanlar hacca gelirdi. Onların hamısının emri Ebu Bakır radıyallahu anh olması onlara bir növ yani Peygamber sallallahu aleyhi ve sellem'den sonra halifenin kim olduğunu haber vermeydi. Hemçinin delillerden Peygamber sallallahu aleyhi ve sellem diyor ki mescide açılan bütün kapıları bağlayın Ebu Bakır'ın kapısından başka hadisi İmam Bukhari ve İmam Müslim rivayet etmişti. Çünkü bazı sahabelerin evi mescide bir şey olduğu için kapıları hemen məscidə açılırdı. Peygamber sallallahu aleyhi ve sellem onları bağladır. Tək Ebu Bakır radıyallahu anh'ın kapısını bağladır. Neye göre? Çünkü insanlar asanlıkla ona yetişebilsin. Ona gelebilsin. Ondan sonra hem için onun da insanlara asanlıkla yetişmesi için. Bu da kime? Yani asanlıkla yetişmek kime aitti? Rehbere ve halifeye ait olan bir emellerdi. Hem için Resulullah sallallahu aleyhi ve sellemin hayatının sonlarında bir kadın onun yanına gelir, ihtiyacını isteyir. Peygamber sallallahu aleyhi ve sellem ona ihtiyacını ödedikten sonra gelen il tekrar gelmeyi söyleyir. Ve kadın diyor ki, eğer gelip seni tapmaramsa ne edeyim? Peygamber sallallahu aleyhi ve sellem diyor ki, Ebu Bakır'ın yanına git. Hadisi Buhari ve Müslim rivayet edip. Ve bu arada hakikaten de deliller hadden artık çoktu. Ve biz yalnız bunlardan bazılarını zikrettik. Ve bu da buna göre de Peygamber sallallahu aleyhi ve sellem'in vefatından sonra bütün sahabeler Ebu Bakır radıyallahu anh'a beyyet illedi. Hatta Ali radıyallahu anh'u bile beyyet edir. Ve Ali radıyallahu anh'u hem insanlarla beraber beyyet edir. Sonra
radıyallahu anh ile Fatıma radıyallahu anh estağfurullah Ebu Bekir radıyallahu anh ile Fatıma radıyallahu anh'ın arasında baş veren narazılığa göre bir müddet bu daha doğrusu narazılıktan sonra Ali radıyallahu anh'ı zevcesinin yanında olur. Öyle ki Fatıma radıyallahu anh Peygamber sallallahu aleyhi ve sellem vefatından sonra gelir Ebu Bakır'dan mirası isteyir. Atasının mirasını isteyir. Ve Ebu Bakır radıyallahu anh bakın ne kıymetli söz diyor. Diyor ki Allah'a and olsun ki Peygamber sallallahu aleyhi ve sellemin kohumları mene öz kohumlarımdan daha sevimlidir. Ama ben Allah azze ve celle'nin emretmediği bir şeyi ben miras gibi böyle bilmem. Çünkü Peygamber sallallahu aleyhi ve sellem diyor ki biz peygamberler miras bırakmırıq, bıraktığımız hamısı sədəqədir. Ve buna göre de tabii ki Fatıma radıyallahu anh'ın kalbine narazılık daxil olur. Ve bundan sonra Fatıma radıyallahu anh'a evine çekilir. Ve bir müddet sonra hastalanır. Ve hastalandığı müddette de Ali radıyallahu anh'a onun hizmetinde durur. Ve insanlar arasında çok görünmür. Ve insanlar elə zannedirlər ki Ali beyət etməyib. Fatıma radıyallahu anh'ın vefatından sonra Ali radıyallahu anh'ın insanların bu söz söhbətini dedikodusunu eşitdiyi zaman təkrar gəlir bütün insanların gözü qarşısında Abu Bakr radıyallahu anh'a ikinci dəfə beyət edir. Ve sonra şeyh buyurur ki Summa Umar bin Xattab Sonra xilafətdə ən haqlı olan Ömər ibn Xattabdır. Hatta ki onun da xilafəti Əli radıyallahu anh'un əhdi ilə baş verib ki, bütün özündən sonra Raşidi xəlifə olaraq Ömər radıyallahu anh'unu xəlifə olaraq seçmişdir. Və bu da şəriətin buyurduğu yoldur. Yəni biz ümumi olaraq bilək ki, xilafətə seçim iki yoldan olur. Xəlifənin təyin edilməsi şəriətimizdə iki yollandı. Ya öncəki xəlifənin özündən sonra xəlifə təyin edilməsi kimi üstün əfzəl görürsə onu xəlifə təyin eləməsidir. Yaxud da ki şura əhlinin seçməsi. Yəni əhlil hil vəl aqd deyilir. Hansı ki bütün yəni şura əhli, məsləhət, məşvərət əhli aski xəlifənin ətrafında olan insanlar onların məşvərəti ilə aralarından bir nəfərin seçilməsidir. Bu hər ikisinin indi gələcək az sonra hər ikisi də şərii yoldur. Bundan başqa yolların heç biri şərii yol deyil. Amma bununla belə Əhlüsünnə vəl cəma icma edib ki, hətta şərii yolla olmayan bir şəxs, şərii yolla olmasa belə bir şəxs hakimiyyətə gəlib, hakimiyyətə tutub, hakimiyyətə sahib olarsa, ona eşidib itaat etmək vacib, ona qarşı çıxmaqsa haramdır. İstər bu zor gücünün, qılınc gücünün hakimiyyəti ələ keçirsin, istər bugünkü gündə olan seçki, hansı ki bu şəriətimizin iqrar etmədiyi bir yolu, seçki yolu ilə hakimiyyətə gəlsin, istər və hər hansı fərq eləməz, hər hansı bir yolla bir müsəlman hakimiyyətə ələ keçirərsə, hakimiyyətə gələrsə, hakimiyyət artıq onun əlində cəm olarsa, ona eşidib itaat etmək vacib, ona qarşı çıxmaq isə haramdır. Abu Bakr radiyallahu anh'ın bu əməli də, özündən sonra Ömər radiyallahu anh'ın xəlifə təyin etməsi də doğru bir əməl idi. Çünki ondan sonra ən üstün insan ümmətdə Ömər radiyallahu anh idi. Abu Bakr nə oğlunu, nə yaxınını xəlifə təyin etmədi. Bu ümmətin ən özündən sonra ən üstününü təyin etdi. Ve Şeyh buyurur ki, Summa Osman ibn Affan. Sonra xilafətdə ən haqlı olan Osman ibn Affan radiyallahu anh'udur ki, nasıl ki, o da seçki yoluyla, yani şura ehlinin seçmesiyle xəlifə oldu. Çünkü Ömer radiyallahu anh'u vefat etmemizden önce, hası ki Ömer radiyallahu anh'u bir mecusi yaralayır namazda, 3 gün xəstə yatdığı müddətdə özündən sonra xəlifə kimi təyin edirsən sualına deyir ki, əgər mən xəlifə təyin etsəm, artıq məndən daha xeyirli olan birisi təyin edibdir. Abu Bakr təyin etmişdi, məni təyin etdi. Təyin etməsəm, məndən və Abu Bakrdan daha xeyirlisi olan təyin etmədi. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem etmədi.
Ona görə də o belə bir məsləhət görür ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat etdiyində onun razı qaldığı kişilər var idi. Yəni cənnətlə müjdələnmiş 10 kişidən Ömərdən sonra onlardan 6-sı həyatda idi. Cənnətlə müjdələnmiş 10 kişidən 6-sı həyatda idi. Və bu 6 nəfərə işi buraxıram. Öz aralarından bir nəfəri xəlifə seçsinlər. Və 6 nəfərin seçim işlərinə oğlum Abdullah, yəni Abdullah bin Ömər'i də qatmağı tövsiyə edir ki, yəni məqsəd Abdullah bin Ömər xəlifə olmayacaq. Onu seçmək olmasın. Seçim o 6 nəfərə aid olsun. 6 nəfərdən söz sahibləri 6 nəfər olsun və o 6 nəfərdən biri olsun. 7-ci İbn Ömər isə sadəcə orada iştirak etsin. Onun baxmayaraq atasının vəfatından sonra qəlbinin sınmasını, yəni qəlbini ələ almaq üçün, ona təsəlli üçün məclisdə iştirak eləməyini tövsiyə edir. Və onlar da toplaşaraq sonda 2 nəfərin arasında qalırlar. Osman radiyallahu anhu ilə Əli radiyallahu anhu arasında qalırlar. Və son olaraq Əli radiyallahu anhu'ya ərz olunur ki, yəni sən bunu haqqı ilə götürəcəksən. Əli radiyallahu anhu buna razı olmur ki, yəni bunun bu ağır yükü daşımağa son olaraq Əli radiyallahu anhu imtina edəndə şərtləri ona zikr edirlər. O şərtləri qəbul etmir. Osman radiyallahu anhu'ya ərz etdiyində qəbul edir. Və bütün sahabələrin icması ilə hətta Əli radiyallahu anhu'ya daxil olmaqla hər kəs ona beyət edir və müsəlmanların xəlifəsi seçilir. Deyir ki, sonra Şeyx Rahimullah buyurur ki, Thumma Ali ibn Abi Talib radiyallahu anhum ecma'in. Sonra Ali ibn Abi Talib radiyallahu anhu, o da Allah onların hamısından razı olsun. Yəni, xilafətə ən haqlı olan dördüncü kişi də odur. Ali radiyallahu anhu xəlifəliyi Osman radiyallahu anhudan sonra birbaşa oldu, birbaşa seçildi. Amma onun ahdında ittifaq baş vermədi. Bəzi insanlar onun xilafətini təvil edərək qəbul etmədilər. Məsələn, Osman radiyallahu anhun qatilləri tələb olundu və s. O zaman artıq fitnələr baş verdi. Amma bununla belə biz etiqad edirik ki, onun xilafəti haqq olan xilafətdir. Və bu xilafətdə Muaviyə radiyallahu anhun haqqı yox idi. Onun haqq xilafətin haqqı Əli radiyallahu anhun idi. Ondan sonra isə Əli radiyallahu anhun sonra isə oğlu Həsən ibn Ali radiyallahu anhu gəlir. 6 ayda o xəlifə olur. 6 aydan sonra öz istəyi ilə xilafəti Muaviyə radiyallahu anhu-ya devredir və bununla da onun 6 ayı ilə də 30 illik xilafət tamamlanır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində buyurur ki, məndən sonra xilafət 30 il olacaq. Və bu 30 il də onun 6 ayı ilə tamamlanmış olur. Peyğəmbər sallallahu əleyhi və səlləm bu müjdəni ümmətə vermişdi ki, mənim bu oğlum, yəni Həsən Seyiddir. Allah Teala onun əli ilə iki müsəlman tayfasını islah edəcək. Yəni müsəlmanlara bir qırğın, bu öz haqqından tənəzzül etməklə müsəlmanları bir qırğından qurtarmış oldu. Və Şeyh Rahimullah bundan sonra buyurur ki, "Və həkəzə kənu fil xilafəti qadaran kəmə kənu fil fadiləti şərə." Necə ki onlar qədər baxımından xilafətdə idilər, Allah Teala qədəri ilə onlar bu ardıcıllıq idilər. Eləcə də fəzilətdə, şəriət baxımından fəzilətdə də bu eyni tərtibdirlər. Ən üstünü, ən fəzilətlisi Əbu Bəkir, sonra Ömər, sonra Osman, sonra Əli radiyallahu anhum əcməin. Və Şeyx buyurur ki, bundan sonra وَمَا كَانَ اللَّهُ لَهُ وَمَا كَانَ اللَّهُ تَعَالَى وَلَهُ الْحِكْمَةُ الْبَالِغَةُ لِيُوَلِّيَ عَلَى خَيْرِ الْقُرُونِ رَجُلًا وَفِيهِمْ مَنْ هُوَ خَيْرٌ مِنْهُ وَأَجْدَرُ بِالْخِلَافَةِ Allah Azze ve Celle hikmət sahibi olduğu halda Allah Azze ve Celle heç vaxtı ən xeyirli insanların üzərinə, hansı ki o ümmətdə ən xeyirləri var, onlardan xeyirdə zəif olan, əfzəl olmayan onların başına xəlifə təyin etməzdi. Və bu da Şeyx bu şəkildə sahabələrin xilafəti, bu dörd xəlifənin xilafətinə gətirdiyi dəlillərdən ki, Allah Tala'nın hikməti ilə məsələyə dəlil getirir. Deməli, bizdə iki dənə məsələ var. Birinci məsələ xilafət məsələsidir ki, xilafətdə tərtib zikr etdiyimiz kimi, necə ki Allah Tala seçib, o şəkildədir. Və bunun da sahabələrin və ümmətin ümumiyyətlə icması var. Kiminsə haqqı yoxdur onların xilafətinin hər hansı birinin xilafətinə tən eləsin. Amma
Əfzəlliyə gəldikdə isə, əfzəllik məsələsində ümmət ittifaq edib ki, ümmətin ən əfzəli Əbu Bəkr radiyallahu anhudur, sonra Ömər radiyallahu anhudur. Ondan sonra da isə sahabələr arasında, onlardan sonra gələn bir neçə əsr arasında ixtilaf var idi. Bəzi insanlar, yəni məsələdə 4 dənə rəy var idi. Birincisi, birinci rəy, Əbu Bəkr, Ömər, sonra Osman, sonra Əli. İkinci rəy, Əbu Bəkr, Ömər, Əli, Osman. Üçüncü rəy, Əbu Bəkr, Ömər və surdular. Osmanın əlini zikr etmirdilər. Yəni, dördüncü rəy isə Əbu Bəkr, Ömər və Osman və əlini zikr etmirdilər. Və bu məsələdə bu şəkildə sahabələr arasında və tabinləri də bu ixtilaf olur. Sonra, ne ki, Şeyh Xısab İbn Teymiyyə gətirir ki, sonra ümmət söylədiyimiz rəylərdən birinci rəy üzərində ittifaq etdi və ittifaq icması sabit oldu. Ki, ən ümmətin ən üstünü Əbu Bəkr, sonra Ömər, sonra Osman, sonra Əli radiyallahu anhum əcməin. Və bu artıq icma oldu. Amma baxmayaraq ki, bu məsələ ilk əsrlərdə ictihadi məsələ idi və buna görə də bir şey, bunun üzərində hər hansı bir hökm tərtib olunmurdu. Və Şeyx rahimehullah buyurur ki, وَنُؤْمِنُ بِأَنَّ الْمَفْضُولَ مِنْ هَؤُلَاءِ قَدْ يَتَمَيَّزُ بِخَصِيصَةٍ يَفُوقُ فِيهَا مَنْ هُوَ أَفْضَلُ مِنْهُ. Və biz iman gətiririk ki, onlardan fəziləti az olan ola bilsin ki, elə bir xüsusiyyətlə seçilsin ki, özündən fəzilətli olandan olanı aşsın o məsələdə. لَكِنَّهُ لَا يَسْتَحِقُّ بِهَا الْفَضْلُ الْمُطْلَقُ عَلَى مَنْ فَضَلَهُ. Amma bununla belə o həmin məsələdə üstün olduğu sahabədən mütləq olaraq fəzilətli sayıla bilməz. Lənnə mucibatil fadli kəsiratun mutənəvviatun. Çünki fəziləti vacib edən səbəblər çoxlu və fərqlidir. Bu nə deməkdir? Məsələn, şeyxin bu sözündən nə qəsd olur? Yəni, sahabələrin bəziləri haqqında bəzi fəzilətlər zikr olunub ki, o fəzilət Yəni, digəri haqqında zikr olmuyor. Həmin fəzilətin zikr olunması o demək deyil ki, həmin sahabə bütün sahabələrdən üstündür. Məsələn, Rasulullah s.a.v. Səad ibn Muaz haqqında deyir ki, onun ölümü ilə Rəhmanın ərşi titrədi. Və bu fəzilət yalnız Səad ibn Muaz haqqında vardır. O demək deyil ki, o Əbu Bəkrdən və Ömərdən və həmçinin digər sahabə, Rəşidi xalifələrdən əfzəldir. Və həmçinin, məsələn, və misallar, biz yəni bəzi misallar gətirək, məsələn, şeytanın Ömərdən qaçması haqqında açıq-aydın hədis var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, şeytan Ömərdən qaçır. Amma bu fəzilət Əbu Bəkr haqqında varid olmayıb. Bu demək deyil ki, o Əbu Bəkrdən üstündür. Həmçinin Osman radiyallahu anhın haqqında o Mut'a döyüşündə bir ordunu, çətinlik ordusunu silahlandırır. Mut'a savaşında və Osman radiyallahu anh haqqında Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bundan sonra Osman nə edərsə ona heç bir zərər verməz. Hədisi İmam Məhəmməd rivayet edib, hədis səhihdir. Və bu fəzilət, bu belə bir kəlimə nə Əbu Bəkr, nə Ömər haqqında varid olmayıb. Amma baxmayaraq ki, Əbu Bəkr, Ömər Osmandan əfzəldir. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Rumə quyusunu alana cənnət var. Onu da Ömər Osman radiyallahu anh alır. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm iki qızı ilə evlənir. Birini alır vəfat edəndən sonra ikinci qızını alır. Bu yalnız ona xas olan bir xüsusiyyətdir. Amma bununla belə o deməkdir ki, o Ömərdən əfzəldir və ya Əbu Bəkrdən əfzəldir. Çünki Əbu Bəkr və Ömərin fəziləti mütləq olaraq fəzilətdir, onunki isə qeydlə olan bir fəzilətdir. Həmçinin Əli radiyallahu anhu, onun da seçilən vəsifləri var ki, məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm Xeybər günü deyir ki, mən bayrağı sabah elə bir kişiyə verəcəm ki, Allah onun o Allah və Rasulunu sevir, Allah və Rasul da onu sevir, Allah onun əlindən bizə fəth nəsib edəcək. Və sabah günü bayrağı Əli radiyallahu anhaya verir. Və bu o demək deyil ki, bu fəzilət düzdür. Əbu Bəkr və Ömər haqqında gəlmir, Əbu Bəkr Ömərə vermir. Amma o demək deyil ki, o Əli radiyallahu anhaya Əbu Bəkr Ömərdən əfzəldir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem Təbuk savaşına gedəndə Əli radiyallahu anhaya Mədinəyə əmir olaraq təyin edir. Özünlə cihada aparmır. Və bu da Əli radiyallahu anhaya üzür. Üzülür, kədərlənir bu işdən. Peyğəmbər sallallahu əleyhi və səlləm onunla bərabər cihaddan qalmaq istəmir. Deyir ki, sən məni qadınlara və uşaqlara mı xəlifə təyin edirsən?
Buna yaxın bir kəlmə deyir. Peyğəmbər sallallahu aleyhi ve sellem dediği ki, sən istəməzsən mi ki, sənin mənzilən mənə nisbətdə Harun'un Musa'ya olan nisbəti kim olsun? Ama məndən sonra Peyğəmbər yoxdur. Hz. İmam Buxari ve İmam Müslim rivayet etmişdi. Ve bu fəzilət ona xas olan bir fəzilətdir. Deyəcək ki, Musa aleyhisselam Rəbbi ilə kəlmələşməyə gedəndə Harun'u öz qövmünə xəlifə təyin etdi. Yəni onların yəni baş üzərinə rəhbər olaraq təyin edib getdi. Peyğəmbər sallallahu əleyhi və səlləm də Tabuk döyüşünə gedəndə Əli radiyallahu anh'ı təyin etdi. Və hamından daha bir şey irəli gedir. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrinə tövsiyə etmişdi ki, sizdə kim Uveysil Qaranını görərsə, ona desin, onun üçün, ondan sizin özünüz üçün dua etmənizi istəyin ki, Allaha dua etsin sizin üçün. Uveysil Qaranı sahabə deyildi. Bütün sahabələr Uveysil Qaranıdan əfzəldir. Ama bununla belə onun haqqında bu fəzilətin varid olması o deməkdir ki, o bütün sahabələrdən üstündür. Deməli, burada bir qayda olur və ya qayda ortaya çıxır ki, mütləq fəzilət və fəzilət ümumiyyətlə ikiyə bölünür. Mütləq olan fəzilət bir də qeydlə gələn fəzilət. Bir insanın haqqında qeydlə gələn fəzilətdir. O demək deyil ki, o mütləq olaraq başqa o birisindən əfzəldir. Bu qayda olaraq bilinməsi lazım olan məsələdir. Ve bundan sonra Şeyh Rahimullah getirir ki وَنُؤْمِنُ بِأَنَّ هَذِهِ الْأُمَّةِ خَيْرُ الْأُمَّمِ وَأَكْرَمُهَا عَلَى اللّٰهِ عَزَّ وَجَلَّ لِقَوْلِهِ تَعَالَى كُنْتُمْ خَيْرَ أُمَّةٍ أُخْرِجَتْ لِلنَّاسِ تَأْمُرُونَ بِالْمَعْرُوفِ وَتَنْهَوْنَ عَنِ الْمُنْكَرِ وَتُؤْمِنُونَ بِاللّٰهِ Âl-i İmrân suresi 110. ayet Allah buyurur ki, Şeyh diyor ki biz iman getiririk ki bu ümmet bütün ümmetlerin en hayırlısı Allah yanında en kerametlisi en üstünüdür. Neye göre Allah Teala'nın muayesine göre ki Allah Teala buyurur ki siz insanlar içerisinden çıkarılmış hayırlı bir ümmetsiniz. İnsanlara yaxşı şeyleri emredirsiniz, pis emellerden çekindirirsiniz ve özünüz de Allah'a iman getirirsiniz. Bu ayəyə görə Allah Teala'nın yarattığı bütün ümmətlərin ən üstünü Peyğəmbər sallallahu aleyhi ve sellemin ümmətidir. Hətta İsrail oğlanlarından belə əfzəldir. Baxmayaraq ki, İsrail oğlanlarının haqqında Allah Teala buyurur ki Ve enni affaddaltuhum alel alemin. Bakara suresinin 47. ayəsində Allah Teala buyurur ki Mən sizi alemlerden üstün etdim. Ve bu orada ayədə qəsd olan alemler nədir? Ya öz zamanında, İsrail oğlanlarının zamanında olan ümmetler yaxud da özlerinden evvelki ümmetlerdir. Her halda İsrail oğlanları özlerine kadar olan ümmetlerin içinde en üstünüydü. Ve özlerinin zamanında olan ümmetlerin içinde de en üstünüydü. Ama bu o demek değil ki özlerinden sonra hatta ki hala mevcut olmayan ümmetlerden de üstün olacak. Bu manaya gelmir. Ama Peygamber sallallahu aleyhi ve sellemin ümmeti hakkında Allah'a en üstün ümmet değilse bundan sonra her hansı bir ümmet gelmediği için bu güne kadar gelen bütün ümmetlerden en üstünü olan Peygamber sallallahu aleyhi ve sellemin ümmetidir. Ve bu iki ay arasında da hiçbir ziddiyet yoktur. Allah Teala burada bu ümmetin hususiyeti olarak vesf zikredir ki siz yaxşılığı emredip pis emellerden çekindirirsiniz. Ve özünüz Allah'a iman getirirsiniz. İsrail oğlanlarında bu vesf birinci vesf yok idi. Allah'a iman olsa da bile onlar münkeri inkar etmirdiler. Yaxşılığı əmr etmirdiler. Ona göre bu ümmet bu vəsfiyle o ümmetten üstün oldu. Ve ayenin axırında kimse mesela deyə bilər ki, niye göre Allah Teala bakmayarak ki iman her şeyden evveldir, her şeyden üstündür. Allah'a imandır. Allah'a imanı əmr bil marufdan, yaxşılığı əmr edib, pislikten çekindirmekten sonra Allah Teala imanı zikir etdi. Niye göre? Cevap odur ki, çünkü Allah'a iman meselesi bu ümmətdə də var idi. Bundan başqa digər ümmətlərdə də İsrail oğlanlarında və başqa ümmətlərdə də var idi. Amma yaxşılığı əmr edib pislikdən çəkindirmək vəsfi isə bu ümmətə xas olan vəsf olduğu üçün Allah Azze və Celle diqqəti çəkmək üçün onu ilk olaraq zikr etdi. Bundan sonra Şeyh Rahimullah buyurur ki وَنُؤْمِنُ بِأَنَّ خَيْرَ هَذِهِ الْأُمَّةِ الصَّحَابَةُ ثُمَّ التَّابِعُونَ ثُمَّ التَّابِعُوهُمْ Biz iman getiririk ki, bu ümmetin en hayırları sahabeler, sonra tabiinler, sonra onlara tabi olanlardır. Yani etba tabiindir.
Ve buradan mesela ne derdi? Sahabelerin mütlak olarak da, fert olarak da her bir sahabe özlerinden sonra gelen herkesten üstündü. Olabilsin ki tabinlerin içinde öyle bir imamlar, öyle bir alimler, öyle bir faziletli insanlar olsun. Yani hayatlarını ilme, ibadete, davete sarf etmiş insanlar. Ama Peygamber sallallahu aleyhi ve sellem'in zamanında bir nefer Medine'ye gelsin. Peygamber sallallahu aleyhi ve sellem görüp ona iman getirip öz kabilesinin içerisine kayıtsın. O insan o tabiinden üstündü. Niye göre? Onun sohbe, sahabe adını kazanmak vasfı var. Öyle bir vasf ki ondan sonra ümmette kimse bu vasfı kazanabilmeyecek. Sohbe yani sahabe vasfi her şeyden üstündü. Her bir şeyden üstündü. Hansı ki hiç kimsenin nail olabilmeyeceği, onlardan sonra kiminse nail olabilmeyeceği bir vasftir. Ve o vasfı da Allah Teala o insanlara nasip edip. Çünkü onlar ya Allah Teala'nın yarattığı mahlukların, insanların en üstününü, onların gözü en Allah Teala yarattığı mahlukların en üstününü yani Adem evladının seyyidi olan Muhammed sallallahu aleyhi ve sellem'i görüp ve onu görüp ona iman getirirler. O iman üzerinde vefat edirler. Bu onlara fazilet olarak yeter ki özlerinden sonra gelen bütün insanlardan üstün olsunlar. O yüzden Resulullah sallallahu aleyhi ve sellem buyuruyor ki sizden biriniz Uhud dağı boyda kızıldan sadaka verseniz bile onların verdiği bir olacak hatta yarısına çatabilmez. Ve sonra Şeyh Dekiri sonra tabiinler. Mütlak olarak tabiinler etba tabiinlerden üstündü. Ama ferdi olaraksa bu öyle değil. Sahabeler kimi değil buradan mevzu. Olabilir ki olabilsin ki etba tabiinin içinde öyle bir alim, öyle bir imam olsun ki sahabeni gören her hansı bir şahsın üstün olsun. Mütlak olarak da üstün olsun ve burada da hiçbir problem yoktur. Ve ondan sonra gelenler ise değil, kimlerdi fazilette? Etba tabiinlerdi. Bu üç esre hayırlı esirler değiller ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki hadiste en hayırlı insanlar benim esrimde olanlar, sonra onlardan sonra gelenler, sonra onlardan sonra gelenlerdi. Ve Şeyh ondan sonra buyurur ki وَبِأَنَّهُ لَا تَزَالُ طَائِفَةٌ مِنْ هَذِهِ الْاُمَّةِ عَلَى الْحَقِّ ظَاهِر۪ينَ. Ve biz iman getirmeye iman getiririk ki bu ümmetten bir taife var ki hak üzerinde zahirdiler, açık aydınlardır. La yadurruhum men khazalahum. Onları yardımsız bırakanların yardımsız bırakması onlara zarar vermez. Av halefahum yahut onlara muhalif olanların muhalif olması onlara zarar vermez. Hatta ye'tiye emrullah. Bu da ne zamana kadar devam eder? Allah'ın emri gelene kadar devam edecek. Yani Şeyh burada hak yolda olan ümmetin, hak yolda olan tayfanın vesfini zikrediyor. Diyor ki bu da hadiste var idi olup Peygamber sallallahu aleyhi ve sellem bu Peygamber sallallahu aleyhi ve sellem'in hadisinde geçir Bukhari'nin ve Müslim'in rivayet edildiği lafzdi bu hadis. Ve getirir ki bu ümmetin hak üzerinde zahir olacak. Bunların birinci vesfidir. Daima hakkı deyip daima hakkı söyleyecekler. Ve onlar hakkı beyan edecek. O demek değil ki onlar daima yardım olunacaklar. Mesela ne bakımından yani onlar daima galebe olacaklar. Onlar Allah tarafından onlara yardım var. Ama daima onlar rehberlikte başta olacaklar. Herkes onlara tabi olacak anlamına gelmir. Ve Şeyh buyurur, yani hadiste ki nece ki gelir, La yadurruhum men khazalahum. Onları huzlan eden, yardımsız eden, bırakanların yardımsız bırakmağı onlara zarar vermeyecek. Bu da gösterir ki yardımsız bırakmak kimden baş verir? İnsanın özünden olanlardan baş verir. Seninle aynı ergide taşıyan, aynı menhecde olan Müslüman kardeşlerin seni yardımsız bırakır. Necə ki bu günümüzde bazı insanlar tarafından çok təəssüf ki baş verir. Bidət əhlinin əhli sünnətə qarşı bu kadar hücum elədiyi bir vaxtda, bidət əhlinin əhli sünnətin üzerine savaş açdığı bir vaxtda özümüzden olan əhli sünnət qardaşlarımız o bidət əhlinə bir növ yardım edirlər. Onlar kimi sənə qarşı savaş açırlar. Bu da istər istəməz hər bir müsəlmanın qəlbini sızladır. Her bir Müslümanı üzen bir şeydi. Ama Peygamber sallallahu aleyhi ve sellem bize müjde verip bizim için teselli olarak söyleyip ki onların sizi yardımsız bırakması size zarar vermeyecek.
Bu bizim üçün təsəllidir. Biz bunu xatırlaya bilirik ki, bu deməli bir yardımsız buraxılma olacaq. Özümüzdən olanların bizi yardımsız buraxması baş verəcək. Amma bu bizə zərər verməyəcək. Av mən xalafəhum necə ki, müxalif olanlardan da məqsəd nədir? Haqq üzərində olmayanların sənə müxalif olması da həmçinin sənə zərər verməyəcək. Və bu da qiyamətə qədər davam edəcək. Və bundan sonra Şeyx Rahimullah gətirir ki, sahabələr arasında olan məsələyə toxunur və buyurur ki, ونعتقد أن ما جرى بين الصحابة رضي الله عنهم من الفتن فقد صدر عن تأويل اجتهدوا فيه. Biz itikad edirik ki, sahabalar arasında baş veren fitneler onların içtihad ettikleri tevile, yozuma göre baş vermişti. فَمَنْ كَانَ مِنْهُمْ مُصِيبًا كَانَ لَهُ أَجْرًا وَمَنْ كَانَ مِنْهُمْ مُخْطِئًا فَلَهُ أَجْرٌ وَاحِدٌ وَخَطَأُهُ مَغْفُورٌ لَهُ. Diyor ki, kim ki onlardan doğru, yani ihtilaf zamanında hak üzerinde olupsa, yani hak kiminle olupsa onun iki ecri var. Kim hata edipse onun bir ecri var ve bununla da böyle onun hatası bağışlanır. Ve bu önemli bir kaydadır. Şeyh'in bu zikrelediği önemli bir kaydadır. Bu meselede ben şerh olarak, kısaca olarak Şeyhülislam İbn Teymiyye'nin vasıtı akidesinde dediğini zikirlemek istedim ki, bu məsələnin kökündən cavabıdır ki, hansı ki Əhl-i Sünnədə bu bir düsturdur. Dilimizi daima onlara qarşı salamat saxlamalıyıq. Və baxın, Şeyxülislam İbn Teymiyyə nə deyir? Və deyir, Əhl-i Sünnə və cəmaat haqqında buyurur ki, وَيُمْسِكُونَ عَمَّا شَجَرَ بَيْنَ الصَّحَابِ. Onlar sahabalar arasında baş veren ihtilaflarda dillerini saxlayarlar. وَيَقُولُونَ Və deyərlər ki, اِنَّ هَذِهِ الْآثَارَ الْمَرْوِيَّةَ فِي مَسَاوِيهِمْ. Bu onların pisləyən rivayətlər ki, rivayət olunan rivayətlər ki var, əsərlər ki var. Minhə mə huvə kəzib. Bəziləri yalandır. O minhə mə qad zidə fihə və nuqqıs. Bəzilərinə artırılıb və azaldılıb. Və ğuyyirə an vəcihi olduğu şəkildən başqa və şəkilə salınıb. Və səhih minhu hum fihə məzurun. Hətta o rivayətlərdən səhih olanlarda isə onlar üzür sahibidir. İmmə müştəhidunə musibun və immə müştəhidunə muxtiun. Ya iştihad edib savab qazan, yəni haqq üzərində olurlar, ya da ki iştihad edib xəta ediblər. Və hum ma zalik la ya'taqidun an kull wahid min as-sahabati ma'sumun an kaba'ir al-ithmi wa sagairih. Əhl-i sünnə bununla belə etiqad edir ki, onlardan heç biri, sahabələrdən heç biri böyük və kiçik günahlardan məsumdur. Yəni məsum deyil. Yəni biz etiqad edirik ki, onların heç biri, sahabələrin heç biri məsum deyil. İsmət yalnız Peyğəmbər sallallahu əleyhi və səlləmə aiddir. Bəl yəcuzu aleyhim zunubu fil cümlə. Ümum olaraq onlara günah, onlardan günahın baş verməsi mümkündür. Amma baxın, günahları nə ilə silinir? Aslında onların bağışlanması məsələsində buyurur ki, və lehum minəs səvabiq vəl fəzaili mə yucibu məğfirətə mə yasturu minhum. İn sadar. Əgər onlardan hər hansı bir xət günah baş veribsə, onların elə bir fəziləti və elə bir önündə ötüb keçməsi var ki, onların günahlarını bağışlayır. Hətta innəhu yuğfaru lahum minə səyyiət mə lə yuğfaru li mən bə'dəhum. Hətta onların elə günahları bağışlanır ki, onlardan sonra gələnlərin o qədər günahı bağışlanmaz. Ləənnə lahum minə həsənət illəti təmhu səyyiət mə leysə li mən bə'dəhum. Çünki onların elə savabları var ki, özlərindən sonra gələnlərin o savabları yoxdur. Və şeyx bundan sonra və mən hədisi gətirir ki, az öncə söylədiyim hədisi ki, sizdən birinizin Uhud dağı boyda verdiyi sədəqə, onların verdiyi sədəqəyə, bir o sədəqəyə çatmaz hədisi gətirir. Və sonra buyurur ki, şeyx, ثُمَّ اِنْ اِذَا كَانَ قَدْ صَدَرَ مِنْ اَحَدِهِمْ ذَنْبْ Şeyhülislam rahimahullah gətirir ki, əgər onların hətta bundan sonra onların hər hansı birindən bir günah baş veribsə, indi günahın necə əfv olunmasını zikr edir. Fəyəkunu qad təbə minhu. Ola bilsin ki, tövbə edib. Bir. Əv ətəbi həsənətin təmxu. Yaxud da elə bir savab işləyib ki, o günahı silib. Çünki Allah tala buyurur ki, yaxşı əməllər günahları silər. Bu iki. Əv ğufirə ləhu bi fadli səbiqatihi. Onların imanda ötüb keçməsinə görə o ondan əfv olunub. Əv bi şəfaəti Muhammedin sallallahu aleyhi ve sellem. Əlləzinehum əhaqqun nəs bi şəfaəti. Yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellemin şəfaəti ilə ondan bağışlanıb. Hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin şəfaətinə ən haqlı olanlar da onlar idi. Bu üç.
اَوْ اُبْتِلِيَ بِبَلَاءٍ فِي الدُّنْيَا كُفِّرَ بِهِ عَنْهُ Yahut da dünyada başına her an bir musibet gelip ve onunla da onun günahına kefara olup. فَاِذَا كَانَ هَذَا فِي الذُّنُوبِ الْمُحَقَّقَةِ Eğer bu değil, Şeyh İslam diyeceğine, eğer bu dakik bildiğimiz günahlardadırsa, فَكَيْفَ بِالْاُمُورِ اللَّتِ كَانُوا ف۪يهَا مُجْتَهِدِينَ Eğer içtihad edildiği meselelerde nece? اِنْ اَصَابُوا فَلَهُمْ اَجْرًا وَاِنْ اَخْطَوُوا فَلَهُمْ اَجْرٌ وَاحِدٌ وَالْخَطَأُ مَغْفُورٌ لَهُمْ Eğer onlar içtihad edip hakkı müvaffak oluplarsa bunun için iki ecir, hata ediplerse bunun için bir ecir var. Demeli bu Şeyh İslam İbni Teymiye bunu Vasıtiyye Akidesinde sahabeler bölümünde zikridir. Ve bu Şeyh'in sözünü, Şeyh Hüseyin Rahimullah'ın sözünü kuvvetlendirmek için bir nevşerh olarak bu faydanı zikrettim. Bundan sonra Şeyh Hüseyin Rahimullah devam eder ki وَنَرَى اَنَّهُ يَجِبُ الْكَفُّ عَنْ مَسَاوِيهِمْ Biz itikad ederiz ki onların günah ettiği hatalardan dilimizi tutmak bize vacipti. فَلَا نَذْكُرُهُمْ اِلَّا بِمَا يَسْتَحِقُّونَهُ مِنَ الثَّنَاءِ الْجَمِيلِ Biz onları yalnız onların layık oldukları güzel tarifle zikretmeliyiz. وَاَنْ نُطَحِّرَ قُلُوبَنَا مِنَ الْغِلِّ وَالْحِقْدِ عَلَى اَحَدٍ مِّنْهُمْ Bize vacipti ki kalplerimizi onlardan her hangisi birine karşı olan düşmançılıktan, nifretten kalbimizi temizleyek. Çünkü sahabelere ten etmek hakikaten ağır bir şeydi. Şeyh Hüseyin Rahimullah diyor ki sahabeler ten etmek dört şeye ten etmek manasındadır. Birinci sahabelerin özüne ten etmekti. Bu açık aydın bellidir. İkincisi şeriyete, Kur'an ve sünnete ten etmekti. Çünkü Kur'an ve sünnet bize onların vasıtasıyla gelip çatıp. Eğer nakledene sen ten edirsense artık nakl olunana ten etmiş olursan. Üçüncüsü bu peygamber sallallahu aleyhi ve selleme tendi. Çünkü onlar peygamber sallallahu aleyhi ve sellemin yoldaşları, dostlarıydı. Ümmetin en hayırlısı, yaratılmışların en üstünü, Adem evladının seyyidi. Nece olabilir ki en günahkar, en hatakar insanlarla oturup dururdu. Bu bir nevi peygamber sallallahu aleyhi ve selleme tendi. Dördüncüsü Allah azze ve celle'nin hikmetine ten var ki, nece olur ki Allah Teala öz Resuluna ve Resulların en üstün olan Muhammed sallallahu aleyhi ve selleme en günahkar, dini olmayan insanları ona dost seçir. Bu da hakikaten tehlikeli bir şeydi. Ve Şeyh Rahimullah getirdiği sözde delil olarak buyurur ki لِقَوْلِهِ تَعَالَى فِيهِمْ Allah Teala onların hakkında dediğine göre ki لَا يَسْتَوِي مِنْكُمْ مَنْ أَنْفَقَ مِنْ قَبْلِ الْفَتْحِ وَقَاتَلَ Sizden fetihten kabak harcayan ve dövüşen fetihten sonra harcayıp dövüşenle aynı değil. اُولَٰئِكَ اَعْظَمُ دَرَجَةً مِنَ الَّذ۪ينَ اَنْفَقُوا مِنْ بَعْدُ وَقَاتَلُوا Onlar fetihten sonra harcayıp dövüşenlerden daha çok ecir sahibidirler. وَكُلَّ وَعَدَ اللّٰهُ سُنَمَ Allah da her ikisine, her iki tayfaya cennet vaat etmiştir. Hadid suresinin 10. ayesi. Burada ayette kastedilen racih olan görüşe göre Hudeybiye sulhüdü. Mekke'nin fethi değil, Hudeybiye sulhüdü. Bu da sabit delillerle sabitti. Ve ayette ki Allah Teala beyan edildi ki Hudeybiye'den kabak iman getirip harcayıp cihad edenler Hudeybiye'den sonra iman getirenlerden Allah yolunda vuruşanlardan üstündü. Bir nev kiminse kalbine Hudeybiye'den sonra iman getirenlere karşı neyse onları aşağı görmek gelmesin diye Allah Teala buyuruyor ki وَكُلَّ وَعَدَ اللّٰهُ حُسْنَ Allah Teala her ikisine husne vaat edip ve ayette kast olan husne denedi cennetti. Ece ki Şeyh Hüseyin Rahimullah buyuruyor ki burada maksat nedir? Cennetti. Ve Şeyh Rahimullah buyuruyor ki وَقَوْلِ اللّٰهِ تَعَالَى وَالَّذ۪ينَ جَاءُوا مِنْ بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَا بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا لِلَّذِينَ آمَنُوا رَبَّنَا إِنَّكَ رَءُوفٌ رَحِيمٌ Ondan sonra Allah Teala buyurur ki bizim hakkımızda buyurur ki onlardan sonra gelenler derler ki ey Rabbimiz bizleri bağışla ve imanda bizi ötüp geçmiş kardeşlerimizi bağışla. Ve kalbimizde iman getirenlere karşı kin kudret yaratma.
Ey Rəbbimiz, sən həqiqətən rauf və bağışlayansan. Həşr surəsi 10-cu ayə. Və bu ayə, bundan öncə gələn iki ayənin ardından sonra gəlir ki, Allah təala birinci mühacirləri zikr edir, mühacirlərin fəzilətini, sonra ənsarları zikr edir, sonra üçüncü tayfa isə onlardan sonra gələnləri zikr edir ki, bu üç tayfa qənimətdə haqqı olan tayfalardır. O yüzden İmam Malik Rahimullah deyərdi ki, rafizlərin qənimətdən payı yoxdur. Çünki rafizlər bu ayəyə daxil deyillər. Sahabələr qarşı qəlblərində kin, küdurət var. Onlara heç vaxt rəhmət oxumurlar. Ona görə onların qənimətdən heç bir payı yoxdur, deyərdi. Və burada buyurur ki, Allah Tala buyurur ki, bizi imanda ötüb keçən qardaşlarımızı bağışla və qəlbimizdə iman gətirənlərə qarşı kin, küdurət yaratma. Baxın, demir ki, bizi ötüb keçənlərə qarşı kin, küdurət yaratma. Bu, yəni insan nə özündən əvvəlkilərə, nə sahabələrə, təbiinlərə qarşı kin, küdurət saxlamamalıdır, nə də ki, özü zamanında olan, ətrafında olan möminlərə qarşı da qəlbində kin, küdurət saxlamamalıdır. Allah təala istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanakallahumma bihamdik, əşhədü ən la ilahə illə ənt, əstəğfiruka və ətubu ilik.